Salam. Salam. Bugün riyaziyyatdan səhvə 74-də olan tapşırıqları izah edəcəm. Deməli, biz burada məsələ həllərini görürük və bizim bu məsələ həllərimiz nəyə aid olacaq? Məhsulun tapılmasına aid. Baxırıq məsələ 5-ə. Lalənin 3 kitabı var idi. Rəfiqəsi ona bir neçə kitab bağışladı. Onun 5 kitabı oldu. Rəfiqəsi Laləyə necə kitab bağışladı? Bunu məsələnin şərti formasında yaza bilərsiniz və ya misal formasında yaza bilərsiniz. Gəlin, biz bunu misal şəklində yazaq. Yazıram, məsələ 5. Gəlin, bax, məsələdə nə deyil? Deyir ki, Lalənin 3 kitabı var. Bu 3 kitab Lalənin kitablarının sayıdır. Əziz valideynlər, burada siz yaza bilərsiniz, əgər şərtini yazdırmaq istəsəniz, yaza bilərsiniz ki, Lalənin var idi 3 kitabı, rəfiqəsi bağışladı bir neçə kitab, oldu 5 kitab. Sual da yaza bilərsiniz ki, rəfiqəsi neçə kitab bağışladı. Həlli yazandan sonra... Bax, bu indi olan misalı yazacaqsınız. Lalənin nə qədər kitabı var idi? 3 kitabı var idi. Deyir ki, rəfiqəsi ona bir neçə kitab bağışladı. Biz bilirik ki, ona neçə kitab bağışlayıb. Xeyr, deyir ki, bir neçə kitab bağışlayıb. Ona görə də bilmədiyim üçün məhçul ədədin yerinə dama qoyacağım. Axı, mən bilmirəm neçəsini bağışlayıb. Deyir, bir neçəsini bağışlayıb da, amma. Və deyir ki, özünün 3 dənə var idi. Rəfiqəsi də bir neçəsini bağışladı və onun neçə kitab oldu. 5 kitab oldu. Deyir ki, rəfiqəsi Laləyə neçə kitab bağışladı? Gəlin baxaq. Toplanan cəm. Məhsul toplananı tapmaq üçün neydi? Cəmdən məlum toplananımız hansıdır? 3-dür. Məlum toplananı çıxırıq. Bərabər. 5-dən 3-ün çıxanda neçə eləyir? 2. Deməli, rəfiqəsi Laləyə neçə kitab bağışlayıb? 2 kitab bağışlayıb. Gəlin, qoyaq 2-ni damanın yerinə görə düzdürmü? Biz belə xətt çəkək, çünki yoxlayırıq artıq. 3, üstə gəl. Baxın, 3, üstə gəl. Bu 2, çünki tapdıq ki, dostu 2 kitab bağışlayıb. Bərabərdir. Və biz 3-ün üzərinə 2 gələndə, görürük ki, həqiqətində 5 idi. Deməli, rəfiqəsi ona 2 kitab bağışlayıb. Məsələ 6. Şaxta babanın torbasında 10 hədiyə var idi. Bunu yaza bilərik. Var idi 10 hədiyə. O uşaqlara bir neçə hədiyə verdikdən sonra torbasında 3 hədiyə qaldı. Gəlin, baxaq. Şərtini necə yaza bilərik, verilənləri, plan necə qura bilərik? Qura bilərik, vardı 10 hədiyə, verdi bir neçə hədiyə, qaldı 3 hədiyə. Sual nə olacaq? Biz nəyə axtaracaq? Şaxta baba neçə hədiyə bağışladı? Qısa şəkildə belə yaza bilərik, neçə və bağışladı sual hədiyə, yəni neçə hədiyə. Biz bunu misal şəkildə yazsaq, necə yazacaq? Gəlin, baxaq. 10 hədiyə var idi. Şaxta baba bu hədiyələrdən bir neçəsini uşaqlara verdi. Bilirsiniz, uşaqlar neçəsini verib? Bilmirik, çünki deyək ki, bir neçəsini verib. Onda nə idi? Bir neçəsini verdi uşaqlara və torbada 3 hədiyə qaldı. Sizcə, 10 hədiyəmiz var idi. Şaxta baba bu 10 hədiyədən neçəsini uşaqlara verib ki, 3 hədiyə qalıb torbasında. Bu neçə tapırdıq? Azalan, çıxılan, fərq. Məhçul çıxılanı tapmaq üçün neyinirdi? Azalandan fərqi çıxırıq. Deməli, azalandan fərqi çıxanda tapırıq ki, çıxılan neçə olur?
Çıxılan 7 olur. Deməli, Şaxta baba uşaqlara neçə hədiyə verib? 7 hədiyə paylayıb. Bunun yoxlamasını da yaza bilərsiniz. Necə? 10 çıxaq. Uşaqlara verdiyi hədiyələrin sayı 7 və neçə hədiyə qalıb? 3 hədiyə. Bunu da dəftərinizə yaza bilərsiniz. Şərtini də dedim. Həllini də bu şəkildə. Şərt uzun getdiyi üçün biraz vaxt alır və onu yazmaq istəmirəm. Düşünürəm ki, elə mən şifayı desəm, valideynlər bunu uşaqlara yazdıra bilərlər. Baxaq, məsələ 7-yə deyir ki, sərçə budaqdakı quş üzümündən 3 tənəsini yuvasına apardı. Budaqda 6 quş üzümü qaldı. Əvvəlcə budaqda necə quş üzümü var idi? Biz əvvəlcə fikirləşirik, görək. Budaqda, yəni tapbalı olduğumuz nədir? Budaqda neçə quş üzümünün olmağı idi. Mən bunu necə yazdım? Mən neçə budaqda olan quş üzümlərin sayını bilirəm, bilmirəm. Deməli, bu məhçuldur. Məhçul, yəni bilmədiyimiz quş üzümlərinin sayına sərçə neçəsini aparıb yuvasına? 3 dənəsini qopardı, aparıb yuvasına. Və neçə quş üzümü qalmışdı? 6. Bizə sual verir ki, əvvəlcə budaqda neçə quş üzümü var idi? Deməli, tapırıq. Məhçul azalanı tapmaq üçün biz neyinirdik azalanı tapmaq üçün? Bəli, fərqlə çıxılanı topluyuruq. Fərqimiz 6-dır. Çıxılanımız da 3-dür. Bərabərdir 9. Bəli, deməli, ağaçda neçə quş üzümü var imiş? 9. Bunu yoxlamaq üçün neyinəcəyik? 9-dan çıxacaq 3. Görürük ki, həqiqətən 9-dan 3 dənə quş üzümü aparanda 6 quş üzümü qalır. Məsələ 8-ə baxaq. Anarın 3 şarı partlayandan sonra 2-si qaldı. Onun əvvəlcə neçə şarı var idi? Anarın 3 şarı partlayandan sonra 2-si qaldı. Gəlin baxaq. Anarın əvvəlki şarların sayını bilirik. Xeyr, bilmirik. Yəni, məhçuldur. Gizlənib hələ. Və deyir ki, bu şarlardan 3-ü partladı. 3-ü partlayandan sonra neçəsi qaldı? 2-si qaldı. Deyir ki, onun əvvəlcə neçə şarı var imiş ki, 3-ü partlayıb 2-si qaldı. Məhçul azalanı tapmaq üçün cəmlə, üzr istəyirəm, məhçul azalanı tapmaq üçün fərqlə çıxılanı toplamaq lazımdır. Fərqimiz 2, çıxılanımız 3-dür. Bərabərdir 5. Gəlin yoxlayaq. Yoxlamaq üçün nəyəcəyik? 5-i qoyacaq damanın yerinə, məhsul ədədin yerinə. 5, çıxaq 3, bərabərdir 2. Deməli, 5 şarı var imiş həqiqətən də. 3-ü partlayıb, 2-si qalıb. Əziz valideynlər, diqqətinizə görə təşəkkür edirəm.